Bu hissədə pasientin bu hissəsində 6-cı və 7-ci dişləri yoxdur. Bu isə 8-ci dişdir, ağıl dişidir. Biz bu hissəyə indi bir implant 6-cı dişin yerinə, bir də 7-ci dişin yerinə implant qoyacağıq. Bu isə yonulmuş dişdir görürük. 5-ci diş bunun üstünə gələcəkdə qapaq qoyacağıq. Həmçinin də buna yəqin qapaq qoyacağıq. Əvvəl buradan bura bir körpü vardı 8-ci dişdən 5-ci dişə. Yəni 5-ci dişdə lap əvvəlləri sağlam olub, bu körpüyə görə yonulub, amma belə də hədər olur o diş. Bir göstərsən, belə də hədər olmuş olur, çünki yonulur da. Onu yonmaqdansa elə yaxşı olar ki, 6 və 7-ci dişdən yenə implant qoyaq, qutarıb geçsin. Bu bir tərəfə simmetrik tərəfə isə biz bir neçə ay öncə implant qoymuşuq. Deyəsən 2 ay öncə qoymuşuq elə. 2 ay öncə bu hissəyə implant qoymuşuq. Bu hissədə bir şikayətiniz olmuşdu. Yeah. Bir ağrı filan olmuşdu. Yəni evə getdiniz, narahatlıqlar oldu. İndi bu tərəf üçün bəs həyəcan var indi. Yeah. Rahatsız da. Başlayaq. Köklər çəkdik. Kök çıxdı tamamen. Baxmayaraq ki kök əyri idi, amma qırıldısa da belə tamamen çıxır. Bitirdik. İndi buranı bağlayıb çıxacağıq. İmplantları biraz dilə meyilləndirdik. Yəni belə çəp qoyduq. Niyə görə? Çünki sümüyün istiqaməti dik deyildir. Belə dik deyildir. Bu sümüyü hələ ki implantı belə bağlayır. Bu dik deyildir. Sümük belə bir vəziyyətdə idi. Ona görə biz də belə çəp qoyuyuq. Əgər belə düz bağlasaydıq gedib dilin altına girmiş olardı. Dil altı toxumalara. Ona görə belə çəp qoyası olduq ki belə getsin. Belə farklı kimi təsəvvür edəsək. Əməliyyatımız bitdi. Yerini bağladıq, dikdiyi çıxdı. Ağıl dişini də yerinə qismən dikiş atmış oldu. Bir də xor buraxmalıyıq burada. Bu heç. Ümumilikdə işimizi bitirmiş olduq. Ağıl dişi artıq kökləri qalmışdı. Həm də çəp vəziyyətdə idi. Belə dik vəziyyətdə deyil, artıq çəp vəziyyətdə idi. Yıxılmış vəziyyətdə idi. Elə körpü atılmışdı ona. Bir müddətdən sonra körpü qoyacaq, buraya qapaq qoyacaq dişlərin üstünə. Gözəl bir vəziyyətdə olacaq. Ağrı oldu mu? Təxminən 20 dəqiqəyə bitirmiş oldu. Qutardım.